İçəri şəhər tarix memarlıq qoruğunda rəssamların sərgisi keçirilir. Fırça ustalarının bir yerə toplaşmasının səbəbi Abşeron təbiətinin ruhunu əks etdirməkdir. Rəssam Gündüz Həbibov 1997-ci ildən professional rəssamlıqla məşğuldur. Vaqif Mustafazadənin əsərlərinə qulaq asa-asa notları rənglərə köçürən Bakılı rəssama Abşeron təbiətinin koloriti yad deyil. Abşeron teması mövzusu mənə dəydi doğmalaşır, gedir də. Abşeronun əvvəlki köhnə, hasarsız, duvarsız bağları, ağacları, yəni ki, qumsal torpaqları, yəni göz işlədikcə o vaxtlar biz uşaq idi, yadıma gəlir. Yaşladığınızı illər, hələ ki, hasar duvarlar çəkilməmişdi. Göz işlədikcə dənizə qədər olan aydın səma altında gözəl belə bir mənzərələri, canlılar. Başlamışam işləmə qədər, yəni ki, burada istəyirəm ağac təsviri verim, dəniz, yəni ki, hasarsız, duvarsız, birbaşa təbiətin zamanı ünsiyyətdə olduğu belə bir şey vermək istəyirəm. Mənzərəni nə dərəcədə alınacaq, o iş qutarında bilmək olar. Real mühitin dərk edilmiş təsvirinə, bədii axtarışlarında müasirliyə əsaslanan Həmid Məhərrəmov xaricdə keçirilən bir çox sərgi və müsabiqənin iştirakçısıdır. Rəsm tablolarını ən yaxşı dost hesab edən fırça ustası hərdən dəstkar rəngkarlığının normalarından kənara çıxdığını etiraf edir. Rəssamlığa həvəsim uşaqlıq yaşına başlayayım. Artıq 15 ilə yaxındır ki, professional sənətə məşğulam. Düzdür, bir çox ölkələrdə iştirak etmişəm. 2003-cü ildə Türkiyədə Uluslararası Gənclər Simpozium idi, orada iştirak elədi. Azərbaycanda 2017-ci ildə bu yaxınlarda fərdi sərgim təşkil olundu, transformasiya aid. Reinkarnasiya aid təzə bir sərgiyə hazırlaşır, üçüncü reinkarnasiyadır. İçəri şəhərdə İncəsənət Həftə Sonu layihəsi çərçivəsində təşkil olunan sərgidə fırça ustalarının ondan çox əsəri ziyarətçilərin ixtiyarına verilib. Müxtəlif mövzulu rəsimlərin yer aldığı sərgi paytaxt sakinləri və şəhərimizin qonaqları üçün nəzərdə tutulub. Yekun sərgi olacaq. Ayın 25-i biz planlaşdırırıq. Həmin bu Abşeron adlı sərgini təşkil edək və burada yaranan əsərlərin toplusunu sərgiləndirəcəyik. Və qeyd etmək istərdim ki, ümumiyyətlə Art Tower Galeriyasının qarşısındakı meydanda müxtəlif layihələr keçir. Hər şənbə bazar günləri bir də aktivlik, yəni belə fəallıq çox fəal olur buralar. Çünki bizim Art Weekend adlı layihəmiz var. Burada deməli əl işlərinə məşğul olan sənətkarlar dəvət olunur. Onlar öz əl işlərini sərgiləndirirlər və satışı ilə məşğul olurlar. Digər layihə isə oktyabra təsadüf edəcək. Bu dəfəki festival dekorativ sənətlə bağlı olacaq. Festival xüsusilə gənc nəslə dəstək olmaq məqsədi daşıyır. Əvvəllər də uğurlu alındığına görə layihənin hər il keçirilməsi ənənəsi pozulmur. Biz rəssamlarla birgə həm xarici rəssamları bura dəvət edir, birgə workshoplar keçirdirir. Yəni bundan öncə Amerikalı rəssam idi, ondan öncə Ukraynalı və yəni müxtəlif rəssamlar gəlirlər, Azərbaycan rəssamlarının birgə bir araya qatılıb əsərlər yaradırlar, sərgilər keçirdirlər. Və eyni zamanda biz rəssamlarla, yəni həmkarlarımla birgə biz də səyahət edirik digər ölkələrə. Sərgi sentyabrın 24-nə dək hər həftənin şənbə və bazar günləri təşkil olunacaq. Xeyli Əziz, Fuad Kərimov, CBC.